Microbit dərslərimizə xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz bölmə funksiyalardır. Funksiyalar bölməsi düşünürəm ki, bir çox müəllimlərimiz üçün və şagirdlərimiz üçün ən qaranlıq bölmələrdən biridir. Çünki variable bölməsində Nələrsa heç olmasa eləyə bilərsiniz, çünki bunun haqqında istifadə çox danışırlar, amma funksiyalar bölməsi ümiyyətlə çoxumuz üçün qaranlıqdır. Axı gəlin görək nədir funksiyalar bölməsi və biz funksiyalar bölməsinin imkanlarından istifadə eləyərək nələr eləyə bilərik. İlk öncə sizə bir situasiya danışım. Təsəvvür edəyin ki, bir dronunuz var və bu dronunuzu yerdən qaldırmaq və yerə endirmək lazımdır. Hər dəfə yerə endirmək və yerdən qaldırmaq, əgər siz Əlinizlə etməyə çalışsanız, bu sizdə çoxlu vaxt itkisinə və qeyri-dəqiq olmayan emmə və qalxma əməliyyatlarına səbəb ola bilər. Qalxmaq nisbətən asandır, amma çoxunuz bilirsiniz ki, belə uçan aparatları yendirmək daha çətindir. Gəlin onda belə təsəvvür edək ki, biz həmin dronumuza elə bir kod yazırıq ki, o kod dronumuzu dəqiq şəkildə, yəni sərfsiz şəkildə endirə bilər və başqa bir kodda həmin dronumuzu sərfsiz şəkildə qaldıra bilər. İndi bu yazdığımız kod uzun bir koddu və hər dəfə bizim dronumuzu qaldırmaq və endirmək lazım olanda biz o uzun kodu bir-bir yazmalı olacağıq. Amma halbu ki, həmin uzun kodumuzu bir funksiya şəklində təyin eləyib, endirmək və ya qaldırmaq lazım olan yerlərdə sadəcə həmin funksiyanı çağıra bilərik. Bu sırf bunun üçündür. Yəni endirməyə və qaldyırmağa lazım olan əmrləri bir yerə topluyursunuz və onu bir funksiya adlandırırsınız və ehtiyacınız olanda, yəni dronunuzun enməsi və ya yerdən qalxması lazım olanda, siz o cür kiçik əmrləri çağırmadan sadəcə həmin qaldır və ya endir funksiyasını çağırırsınız, dronunuz yerdən qalxır və ya yerə enir. Bunu yerinə yetirmək üçün funksiyaları öyrənmək lazımdır. Funksional bölmənsi bu şəkildə görünür. Burada hansınsı bir funksiyanı yaratmaq üçün make a function deyirsiniz, funksiya yarat. Bu funksiyanı yaradarkən ona hansınsı bir giriş parametrləri verə bilərsiz və ya verməyə bilərsiz. Bunu indi izah edəcəm. İlkin hal üçün mən buna heç bir giriş parametri verməyəcəm və bunu adlandıracağam ışık for. Gəlin funksiyamıza ad verək, ışık for deyə funksiyamıza və ışık for funksiyamızı hazırlayaq və dan vuraq. İşıqfor funksiyamız heç bir parametr götürməyən bir funksiyadır. Python dilini bilənlər bilir ki, funksiyalar parametr, e, belə də argumentlər götürə bilərlər və ya götürməyə bilərlər. Məsələn, bu ışıkfor funksiyamız heç bir argument götürmür. Yəni onun icra olunması üçün lazım olan hər şey funksiyanın öz daxilində var. Gəlin indi görək funksiyanın içərisinə biz nələr qoyacağıq. Mən öz işıqfor funksiyamı hazırlayıram. Siz də özünüz üçün başqa bir funksiyalar hazırlaya bilərsiniz təbii ki. Loop-dan ilk öncə təkrarlama bloğunu gətirirəm və deyirəm ki, işığın yanıb sönməsi 3 dəfə davam eləyəcək. Ondan sonra pin mənisinə gəlirəm. Bunu da sizə təbii ki öyrədəcək. Pin mənisinə gəlirik. Burdan digital write pin 0 2 1 verirəm. Yəni birinci 0-cı pinə cərəyan ötür deyirəm. Ondan sonra basic menu-sundan pulse seçirəm. Yəni cərəyanı ötürəndən sonra mənim üçün gözləyirsən, təxminən 1 saniyə gözlə. Ondan sonra da bu hissəni kopyalayıram, Ctrl C, Ctrl V-yə bura yerləşdirirəm və 0 deyirəm. Yəni ondan sonra da 1 saniyə gözləyəndən sonra bu həmin o lampanı orada söndür. Təbii ki, 1-ci pinə 0-cı pinə lampa qoşulur bizdə. Və bu şəkildə bir əmr yerinə yetirilir. Yəni hər dəfə ışıkfor funksiyasına müraciət ediyəndə, ışıkfor funksiyası özü özüyündə 3 dəfə 0-cı pinə cərəyan göndərir, 1 saniyə gözləyir, cərəyanı kəsir, sonra 1 saniyə gözləyib yenidən cərəyan göndərir. Yəni bax bu işi ışıkfor funksiyası icra edir. Və bu ışıkfor funksiyası parametr götürməyən bir funksiyadır, çünki bunun icrası üçün lazım olan hər şey özündə var. Yəni kənardan heç bir məlumata ehtiyac duymur. Yaxşı, bəs gəlin görək bu funksiyanı öz işimizdə necə tətbiq edə bilərik? Desə elə deyək ki, basic-dən on start, yəni işə başlayan kimi işığı 3 dəfə yandırıb söndürmək istəyirəm. Bunun iki yolu var idi. Ya bu repeat-in içərisindəki bütün əmri gətirib bura qoyardınız və dövrün e, və kodun zərində nə zaman ki, işıq yandırıb söndürmək lazım olur, bu kodu təkrar-təkrar yerləşdirərdiz və ya sadəcə olaraq funksiyalar bölməsinə gəlib call işıq for əmrini gətirib bura yerləşdirərdik. Yəni call işıq for vuran kimi, baxın, artıq birinci pinəcəyən yani gedir gəlir, o da görünür. Call işıq for vuran kimi Başlayan kimi işiq for funksiyasını çağırır, yəni bu kod işə düşür. Sonra bu kod bu kodu çağırır, bu kod işə düşür. Öz işini bitirəndən sonra keçir digər koda. Və bu şəkildə siz gördünüz ki, bu kod çox qısa oldu və kodun davamı bax bu blokun içərisində yerləşdirilmiş oldu. Funksiyalarımız dediyimiz kimi iki cür ola bilər. Funksiyalarımız bir də bir də bizə dəyər də qaytara bilər. return Bu ritorun haqqında sizə çox danışmaq istəmirəm, çünki yetərincə qəliz bir məsələdir bu qiymət qaytarıb qaytarmaması. Əgər yerinə yetirilirsə, məsələn, yerinə yetirilib bitdisə, bizə hansısa bir qiymət qaytara bilər bu? Məsəl üçün bunu bura yerləşdirsəm əgər, yerləşdirə bilmirəm. Bu bizə hansısa bir qiyməti qaytara bilər ki, bu qiymət qaytaran funksiya olmadığı üçün baxın bunu bura qoymağa icazə vermir. Çünki burada fikirlərin heç bir hesablama yoxdur, heç bir qiymət qaytmayacaq. Amma elə funksiya ola bilər ki, içində hesablama keçsin və bir nəticə alınsın. Bu zaman o kodun icrazına görə sizə müəyyən bir nəticələri qaytara bilər. Yəni bu da bunun üçündür. Belə İndi burada col_ishik for funksiyası ilə tanış olduq. İndi gəlin qiymət qaytaran bir funksiya nəzərdən keçirək və arqument götürən bir funksiyaya baxaq. Bunun üçün nə edirik? Bunun üçün gəlirik burada yenə də funksiyalara daxil oluruq və burada yenə də make a function vuraq. Make a function, məsəl üçün bizim funksiyamız sahə tap funksiyası olsun. Yəni verilmiş fiqurun sahəsini tapsın. Sahə bilirsiz ki, eni uzununa vurmaqdır. Buna görə də sahə tapmaq üçün mənə iki ədəd lazımdır. 2 dənə ədədi bura ə əlavə eləyirəm və birinin adını qoyuram n, digərinin adını da qoyuram uzun. Yəni biri n-dir, biri uzunluqdur. Və bu şəkildə bu sahə tap funksiyam artıq hazırdır. Bunu çağırıram, gəlir sahə tap funksiyam bura. Ondan sonra <coughs> mən sahə tap funksiyamın içərisində bloklarımı yığa bilərəm. Məsəl üçün sahə tap funksiyasının içərisindən çıxan cavabı hər hansı bir dəyişənə mənimsədə bilərəm. Məsələn burada sahə adında bir dəyişən daxil eləyirəm, OK deyirəm. Ondan sonra set sahə to sahəni köklə deyirəm. Az öncə öyrəndiyimiz M-stan ədədlərin vurulması əmrini seçərəm, gətirib qoyuram bura n-i vuranam uzunluğa və beləcə mənim üçün sahə çıxmış olar. Və bu sahəni də kodumun digər yerlərində istifadə edə bilərəm. İndi burada biz nəyə baxırıq? N və uzunun qiymətləri hardan gələcək? Bunu görmək üçün funksiyalar bölməsinə təkrar gəlirəm. Baxın, yuxarıdakı işıqvar funksiyası heç bir parametr götürmürdü. Amma sahə funksiyası 2 parametri götürür. Eni və uzunluğu. Baxın, əgər mən sahə funksiyasını çağırıramsa, sahə funksiyası deyir ki, mənim parametrlərimi də ver, yəni arqumentlərimi. Yəni mənim daxilçimdə bir hesablama var. Mən nəyi görə buraya hesablayacağam? Yəni hansı qiymətə əsasən aparacağam bu hesablamanı? Bunu mənəyə özün əllə ver. Tutaq ki, sahəmiz 5.15-ədir, ya dəyər bunu mənə əllə ver, ya da ki, bunu mənə, belə deyək də, bir növ e, hansısa bir inputdan mənimsə Məsələn, bunu ən çox hesablaya bilərsiz temperatur dəyişmələrində. Selsi ilə gələn temperatur üçün hər hansı bir funksiya qura bilərsiniz. Selsi ilə gələn temperaturu Kelvinə və Faranheyta çevirə bilərsiniz. Ondan sonra temperatur çevir funksiyasını çağıran kimi o sizdən sadəcə temperatur istəyir ki, məsələn, inputdan mənə temperaturu ver, mən də onu emal edim və sənə istədiyin qiyməti, yəni Faranheyti yoxsa Kelvinini verim. Yəni belə bir işlər gördürə bilərsiniz buna. Bir də burada funksiyalar daxilində indi fikir verin, bu return var return nə deməkdir? Return qaytarmaq deməkdir. Yəni qiymət qaytarmaq deməkdir. Burda məsəl üçün hər hansı bir qiyməti qaytarmaq üçün istifadə olunan funksiyadır. Bu sizə hər hansı bir qiymət qaytarmır. Niyə qaytarmır? Çünki qaytarmalı olduğu qiyməti mənimsədib sahə adlandırdığımız bu dəyişənə. Yəni sizə heç bir şey qaytarmayıb. Fikrim çatdı mı? Əgər siz onun qiymət qaytarmağını istəyirsinizsə Bu zaman sahəni qiymət olaraq qaytarmağını istəyə bilərsiz. Variable-dan gəlirəm, sahəni gətirib qoyuram bura. Yəni bu funksiya icra olundandan sonra tapdığını sahəni sizə qaytarır. Bu return sizə qəribə gələ bilər, çünki proqramlaşdırma ilə məşğul olmayanlar return nədir, funksiyalar nədir, ümumiyyətlə funksiyaların arqumentləri nədir, funksiya necə arqument qəbul edə bilər və sairə-və-sairə kimi məsələlərdən xəbərsizdirlər. Ona görə də sizi başa düşürəm, amma Bu kodlarla bu şəkildə istifadə edə bilmək sizin proqramlaşdırma bacarığınızı bir növ səriştənizi çox daha artıracaq və kodlarınızı çox daha yığcam şəkildə icra edə biləcəksiniz. Bu şəkildə biz sahəni də bura qaytarmış olduq. Məsələn, return-də heç sahəni qaytarmaya bilərəm və ya return-də plus vurub sahəmi qaytara bilərəm belə. İndi bununla da tanış olandan sonra Biz bir daha funksiyalar menyusuna qayıtmalıyıq. Çünki burada bizi gözləyən başqa şeylər də var. Məsələn, funksiya menyusunda mətn tipli dəyişən istifadə etmək olar, bulyanlar istifadə etmək olar, matrislər istifadə etmək olar, şəkillər və başqa şeylər də funksiyada istifadə etmək olar. Bunları mən hələlik sizə demirəm, çünki burada biz aşağıda array, yəni matris menyusu, text menyusu, bir də image menyusu gözləyirik. Bunlarla da hamısı ilə tanış olandan sonra siz artıq öz funksiyanızın çərçivəsində nə lazım olduğunu özünüz əlavə edəcəksiniz. Növbəti dərsimiz matrislər haqqında olacaq. Matrislər də çox qəliz, başa düşülən bölmələrdən biridir. Diqqətiniz üçün təşəkkür edirəm. Funksiyalar haqqında verdiyimiz dərs burada başa çatır. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.